Bir qardaş soruşdu ki, saqqalı qırxmaq Allahın yaratdığını dəyişdirməyə daxildirmi? Bunun cavabı odur ki, şək yoxdur ki, müsəlmana vacib olan müsəlman kişiyə əsl odur ki, saqqal qoysun. Əsl budur. Peyğəmbər sallallahu aleyhi və səlləm fitrətdən olan şeylər sayanda Ayşə radiyallahu anhın hədisində gəlir. İmam Müslim rivayətində Peyğəmbər sallallahu aleyhi və səlləm fitrətdən olan şeylər sayanda deyir ki, fitrətdən olan şeylər 10-dur. Onlardan biri də saqqalı tərk eləmək, saqqal buraxmaq. Əsl kişidə saqqaldır. Əsl kişidə saqqaldır, qadında isə bunun əksidir. Ona görə bunun əksi olsa İslam icazə verir dəyişdirməyə. Yəni qadından saqqal çıxsa, İslam din icazə verir saqqalı qadın təmizləsin, tükü olsun. Çünki əsl nədir qadında? Saqqalsız olmaq, üzü təmiz olmaq. Kişidə də əsl saqqaldır. Və dörd məzhəbin dördündə də saqqal qoymaq kişilərə vacibdir. Peyğəmbər sallallahu aleyhi və səlləm əmr eləyib bir neçə rivayətlərdə saqqalı buraxın, bığlarınızı qısaldın, seçilin müşriklərdən, başqa rivayətdə məcusilərdən və s. Ona görə nədir? Bəzi elm əhli hətta saqqalı gözəlliyi üçün qısaldanları bənzətmişdir o kəslərə ki, onlar Allahın yaratdıqlarını dəyişdirirlər. Xüsusən də Şeyx Albani rahmehullah. Şeyx Albani rahmehullah Ədəb-ü Zifəf kitabında gətirir ki, saqqalı gözəlliyi üçün qırxanlar, qırxanlar, götürənlər lənətə daxildirlər. Hansı ki, o lənəti ki, onlar Allahın yaratdıqlarını dəyişdirən qisimlərdəndir. Ayrıca saqqal qırxmağın şəriətə müxalif olmağını ifadə edən bir çox nələr var. Birincisi, Allahın yaratdığını dəyişdirməyə daxildir. İkincisi, Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrinə müxalifətdir. Üçüncüsü, məcusilərə bənzəməkdir. Dördüncüsü, qadınlara bənzəməkdir. Beşincisi, günahı açıq-aşkar etməkdir. Açıq-aşkar. Bir var ki, insan günahı gizli eləyir, bir var açıq-aşkar. Açıq-aşkar insan günahı edərsə, bu daha böyükdür. Və həmçinin adətən görürsən ki, qırxanlarda israr olur. Qırxanlarda üzünü israr olur. Yəni bir dəfə eləmir bunu, baxırsan hər dəfə eləyir. Və günah hətta kiçik olsa belə elm əhli deyir ki, israrla o böyük ola bilir. Hər halda qısa şəkildə odur ki, əsl odur ki, kişi saqqallı olmalıdır. Və bunu əvvəlki dövrlərdə nəinki müsəlmanlar, hətta qeyri-müsəlmanlar, yəhudilər, xristianlar, atəşpərəstlər, məcusilər belə saqqal saxlamağı kişilikdən görüblər. Və bu bugünkü gündə bəzi hətta ölkələrdə olan pullara baxın, pulların üzərində olan şəkillərə baxın. Hətta bəzi ölkələrdə o şəkil sahibləri ölkədə tanınmış ən məşhur yazıçı ya hakim ya rəhbər kimsə olub. Amma baxırsan ki, dininə baxsan ki, müsəlman deyil, amma üzündə saqqal var. Və hətta saqqala qarşı hərb eləyən, təzyiq göstərən ölkələrin bəzi pullarında belə yenə saqqalı insanların şəkilləri var. Bu onu göstərir ki, hətta əvvəlki dövrdə belə dinindən asılı olmayaraq kişi cinsi görüb ki, saqqal qoymaq kişilikdəndir. Ona görə daha haqlıdır müsəlman. Yəni ki, kişilikdən bu peyğəmbərlərin sünnəsidir. Peyğəmbərlərin qoyduğu yoldur bu. Ona itaət eləsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.